Bu gülüşe necə dözüm əzizim? Tusa bilməz dil qadasını aldığım. Sən güləndə dünya gözəl görsənir. Şirin şirin gül qadasını aldığım. Şərik olsan sən şairin dərdinə. Bilərsən ki sevinci nə, dərdi nə. Ürək aşık gözlərinin rənginə. Sən bunu da bil qadasını aldığım. Çoxu deyir sevgi hara, sən hara. Qurban olum sənin kimi dildara. Gözlərində yaş dönəndə çaylara. Sıx sinənə, sil qadasını aldığım. Çox gözlədim misalının bal dadın. Ləbi şirin, dodaqları bal qadın. Sən şairi gözləməyə zorladın. Uzaq durma, gəl qadasını aldığım. Nələr tikdi, nələr hördü dünyada. Sevdiyi qız vallah birdi dünyada. Nələr etdi, nələr gördü dünyada. Şeir yazdı, əl qadasını aldığım. Həsrətimdən bənin solğun gün qara. Canım fəda, canım qurban bu yara. Xəzrə əsə tellərini daraya. Səhər mehi yel qadasını aldığım. Olanları bilməlisən, ay Pərviz. Şair kimi çox dəlisən, ay Pərviz. Məhrəcə gəl, gəlməlisən, ay Pərviz. Qucaqla yat, bel qadasını aldığım. Qucaqla yat, bel qadasını aldığım.